Belçikanın Xarici İşlər Nazirinin sözlərinə görə 30 il ərzində ərazi bütövlüyümüzlə bağlı məsələlərə, bir sıra ölkələr arasında nümayiş etdirilmiş ikili standartlara Azərbaycan tərəfinin məyusluğu başa düşüləndi. Hacıya Lahbib qeyd etdi ki, biz keçmişə yox, gələcəyə baxaq. Mən 100% bununla razı olmasam da, gələcəyə baxış tövsiyəsini düzgün hesab edirəm. Bunu Xarici İşlər Naziri Ceyhun Bayramov, Belçikanın Xarici İşlər Naziri Hacıya Lahbiblə birgə keçirdiyi mətbuat konferansında deyib. Bununla bağlı mənim bir qeydim olacaq və xüsusi olaraq xanım nazir qeyd etdi ki, yanvar ayından etibarən Belçika Krallığı Avropa İttifaqına sədrlik edəcək və mən bu sədrliklə bağlı öz ən xoş niyyətlərimi və bu sədrliyin uğurlu olmasını arzu etmək istərdim. Ancaq bununla da belə bir sıra önəmli məsələlərlə bağlı, o cümlədən Belçikanın sədr funksiyalarını yerinə yetirərək və bu sözləri yalnız Belçika Krallığına aid deyil, bir sıra digər Avropa İttifaqı üzv ölkələrinə də aiddir. Bizim istəyimiz gələcəyə baxış olaraq, istəyimiz və gözləntimiz ondan ibarətdir ki, ən azı növbəti dövrlərdə, növbəti illərdə biz çox istərdik ki, ölkəmizə qarşı ikili standartların şahidi olmayaq. Biz bilirik, Avropa İttifaqının bir sıra ölkələri deyək ki, separatçılığın təşviq olunmasına nə qədər həssas yanaşırlar. Və biz bu həssaslığı həm Avropa ölkələri üz ölkələr daxilində hansı bir ərazilərdə separatçılıq baş qaldıranda ona qarşı hansı addımlar və hansı sərt qərarlar və bəyanatlar verilir. Eyni zamanda burada tamamilə düzgün qeyd olundu ki, bir sıra digər coğrafiyalarda, o cümlədən keçmiş postsovet məkanında da separatçılıq bir sıra bölgələrdə olub, ona qarşı bir mənalı, belə demək olarsa, net bir yanaşma və mövqeyin sərgilənməsini biz şahid olmuşuq. Və biz istərdik ki, Azərbaycan Respublikasının həyata keçirdiyi hansı bir addımlar və siyasətlə bağlı olaraq buna dair rəy və fikir bildirməmişdən öncə Avropa İttifaqından olan həmkarlarımız məsələnin mahiyyətinə bir qədər detallı varsınlar. Nazir qeyd etdi ki, bəzi hallarda Ermənistan tərəfindən təqdim olunan siyasi manipulyasiyalar, separatizm meyllərinin təşviq olunması, humanitar məsələlər donu altında təqdim olunması, asanlıqla Avropalı tərəfdaşlarımız tərəfindən qəbul olunmasın.